Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dünya Miyatoviç Azərbaycan Prezidenti İlham Əliyevi media haqda yeni qanun layihəsini yenidən işlənməsi üçün parlamentə qaytarmağa çağırıb. O, prezidentin ünvanladığı məktubu özünün Twitter hesabında paylaşıb. Miyatoviç prezidentə ünvanladığı məktubda bunları yazıb. Stat. Yeni qəbul edilmiş qanun ifadə azadlığı və mətbuat azadlığı sahəsində vəziyyəti daha da pisləşdirir. Bu qanun hakimiyyət orqanlarına lisensiyalaşdırma yolu ilə jurnalistlərin işini həddindən artıq məhdudlaşdırmaq səlahiyyətini verir. O, həmçinin media şirkətlərinin və təşkilatlarının maliyyə fəaliyyətinə, hüquqi fəaliyyətinə və əməliyyat fəaliyyətinə məhdudiyyətlər tətbiq etmək imkanı verir. Statın sonu. O, həmçinin media qanunvericiliyinin söz və kiv azadlığı sahəsində beynəlxalq standartlara uyğunlaşdırılmasının zəruri olduğunu da qeyd edib. Ermənistan hökuməti 2022-ci ildə Qarabağdakı separatçı rejimə 290 milyon dollar yardım edəcək. Yerevanda separatçıların lideri Arayi Kartonyanı qəbul edən Paşinyan deyib ki, müharibədən sonra Ermənistan hökuməti Arsaxın sosial-iqtisadi problemlərinin həllində daha fəal iştirak edir. Başnazir söhbət əsnasında həm də onu xatırladıb ki, 2021-ci ildə bu yardım 200 milyon dollar olub. Paşinyana təşəkkür edən Kartonyan isə bildirib ki, 2022-ci ildə ayrılan yardım sahəsində həm mənzil problemini həll etmək, həm də Badara su anbarını tikmək və Badara Xankəndi su kəmərini çəkmək mümkün olacaq. Bir ildir ki, həbsdə olan Rusiya müxalifətinin lideri Aleksey Navalny Rusiya hökuməti tərəfindən terrorçu elan edilib. Belə ki, Aleksey Navalny və əqidədaşları terrorçu ekstremist fəaliyyətlə məşğul olan təşkilatlar fiziki şəxslər siyahısına salınıb. Qeyd artıq Rusiyanın maliyyə monitoringi üzrə federal xidmətin reyestrinə də əlavə edilib. Bununla da Aleksey Navalny və əqidədaşlarının bank hesabları və vəsaitləri dondurulacaq. Hacı Zeynalabdin Tağıyevin heykəlinə zərər vuran şəxslər həbs edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, əməliyyat öyrətməkdə təqsirləndirilən şəxslər 1991-ci il təvəllüdlü Vüqar Tağızadə və 1996-cı il təvəllüdlü Allahverdi Məmmədli barəsində Səbaylı rayon məhkəməsinin qərarı ilə 2 aylıq həbs qəti imkan tədbiri seçilib. Səbaylı rayon polis idarəsinin istintaq şöbəsində istintaq hərəkətləri davam etdirilir. İstintaqın yekununda toplanılan materiallar baxılması üçün məhkəməyə göndəriləcək. Döyüş hazırlığı planına əsasən quru qoşunlarının əməliyyat hərbi hissəsində təlim məşqləri keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Komandolar maneələr zolağından keçid açma, eləcə də sərt iqlim şəraitində kəskin relyefli ərazilərdə müxtəlif yer dəyişmə üsullarını məşq ediblər. Təlimdə yaşayış məntəqələrində müqavimət göstərən şərti düşmən qüvvələrinin zərərsizləşdirilməsi üzrə faktiki fəaliyyətlər icra olunub. Komandolar qarşıya qoyulan bütün tapşırıqları müvəffəqiyyətlə yerinə yetiriblər. Qeyd edək ki, keçirilən təlim məşqlərinin əsas məqsədi əməliyyat bölmələrinin döyüş qabiliyyətinin daha da yüksəldilməsidir. İstanbula yağan güclü qar İstanbul Havalimanının işini də iflic edib. Yüzlərlə reys təxirə salınıb və sərnişinlər aeroportda skamyaların üstündə gecələməyə məcbur olublar. İstanbul aeroportunda Bakıya gəlmək istəyən soydaşlarımızın verdiyi məlumata görə, sərnişinlərə yemək verilməsində də problem yaranıb, vaxtlı-vaxtında qida və su almaq çətinləşib. Sərnişinlər İstanbul şəhərinə də gedə bilmirlər, çünki cəmi 3 dərəcə şaxta olmasına baxmayaraq şəhərin yolları bağlanıb. Buna isə sərnişinlər ciddi etirazlar edib. Polis və
Təhlükəsizlik Qüvvələri aeroportda narazılıq edən vətəndaşlara müdaxilə edib. Qeyd edilir ki, bütün bu problemlər İstanbul Bələdiyyəsinin yaratmaz işindən qaynaqlanır. Bələdiyyənin qar təmizləyən maşınları yoxdur və yaxud əraziyə cəlb edilməyib. İstanbul Böyükşəhər Bələdiyyəsinin sədri Əkrəm İmamoğlu mövcud vəziyyətdən şikayət edən insanları zavallı adlandırmaqla kifayətlənib. Xatırladaq ki, İstanbul Bələdiyyəsinin yaratmaz işi nəticəsində yollarda qalan insanların ən yaxın otellərə müraciət edərək qalması barədə hökumət çağırış edib. Bildirilib ki, otel xərclərinin hamısını dövlət qarşılayacaq. Eyni zamanda məscidlərin minarələrindən də yolda qalanlar məscidlərə dəvət edilir. Hakimiyyət bələdiyyənin yolda qoyduğu insanları ötən gündən xilas etməyə başlayıb. Kürdəmir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan 3 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, şöbə əməkdaşlarının keçirdikləri tədbirlərlə rayon sakini Əflatun Əkbərov saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı narkotik maddə olan heroin aşkar edilib. Dindirilmə zamanı Əkbərov narkotik maddəni tanışı Seymur adlı şəxsdən aldığını bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq rayon ərazisində narkotik vasitələrin satışı ilə məşğul olan Seymur Mehdiyev, həmçinin Seymura satış üçün bu maddələri verən İntiqam Cabbarov da saxlanılıb. Həmin şəxslərdən isə selofon bükümlərdə şüşə adlanan psixotrop maddə, metamfetamin və heroin aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Kürdəmir rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 25-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal qərb küləyi gündüz cənub qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 1-3, gündüz 7-9, Bakıda gecə 1-3, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə yağıntı yağacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədək isti, gündüz 5-9 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 1-6 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.